Azar Ayhan. Yeni Müsavat Qəzetinin baş redaktoru mənim. Hər hansı siyasi partiyanın üzvüsünüzdür? Bəli, Müsavat Partiyasının üzvüdür. Siz təzmin hansı növrə məruz qalmışsınız? Anlayayım, zəng olun. Mən 2002-ci ilin dekabr ayının 3-cüsündə 3 nəfər tərəfindən döyülmüşəm. Həmin vaxt Yeni Müsavat Qəzetinin hakimiyyətlə və hakimiyyətin himayə elədiyi ayrı-ayrı şirkətlərdən, konkret olaraq Azarsun şirkətindən çəkişməsi var idi, məhkəmə çəkişmələri var idi və bizim əlimizə çatan məlumatlara görə mənim döyülməmdə Azərbaycan şirkətinin rəhbərliyinin rolu olmuşdu. Oradakı mühafizədə işləyən şəxslərin o prosesdə bir avqası işlərini qoymuşdu. Necə olmuş? Siz məqalə yazmışdınız? Mən vaxtaşırı Yeni Müsavat qəzetində məqalələrdən çıxış edirəm, müəllim məqalələrindən çıxış edirəm. Yeni Müsavat qəzetində həmin vaxtı mən həm də Yeni Müsavat qəzetinin baş redaktoru Rauf Arifoğlunun qardaşı olduğum üçün görünür o vaxt hakimiyyət və onun himayə elədiyi ayrı-ayrı şirkətlər və şəxslər Rauf Arifoğluna ulaşa bilmədiklərindən, ona necə deyirlər, əlləri çatmadığından onun heybini və qəzetin heybini məndən almağa daha məqsədə müvafiq sayılır. Dekabr ayının 12-ci günü işdən çıxıb evimə gəlirdim və idarə edədiyim avtomobili dayanacaqda saxladım, pullu dayanacaqda evimizin yanında və evə tərəf gedəndə mən tanımadığım 3 dəfə şəxslə rastlaşdım yolda, maşın dayanacağından yaşadığım binanın arasında, onlar çox yaxındır o məsafə, bir neçə 100 metr. Və qaranlıq olduğunu onları mən tanımadım, başlarında papaq var idi, idman papağı. Və qəfildən mənə salam verdilər və qəfildən zərbə indirdilər. Sonra da yıxdılar yerə, başımı saçımla tutub asfalta vururdular. Və həmin vaxtı mənlə bir yerdə olan qohumum mənlə bir qədər irəlidə gedirdi və o sadəcə mənim səsimə, qışqırtıma gəldi çatdı və orası çatanda onlar qaçdılar, hadisə yerindən qaçdılar. Yoxsa mənim vəziyyətim daha pis olardı. Bəs anonim zəif təqdir, hədər, şantaj, qonlar... Mən burada bir məqamı deyim ki, o vaxtı Yeni Müsavat Qəzetinin rəhbərliyi mətbuat konferansı keçirdi, dərhal 10 səhərisi günü. Mən müayənədən keçdim, tibbi ekspertizadan keçdim. Var sizdə ekspertiza rəyi? Var, amma hazırda üstündə deyil. Və məsələyə o vaxtı mərhum dövlət başçısı Heydər Əliyev reaksiya verdi. Və onun göstərişi ilə Daxili İşlər Naziri Ramil Üzumov, Yeni Müsavat Qəzetinin baş redaktoru Rauf Arifoğlunu görüşə dəvət elədi və mənim yaşadığım binanın qarşısında nə qədər qəribə səsdənsə də hadisə baş verəndən bir həftə sonra evimin qarşısında polis postu quruldu, güya mənim təhlükəsizliyimin təmin olunması məqsədində. Siz bundan sonra xəstəxanada yatdınız? Xeyr, mən xəstəxanada yatmadım. Amma xəstəxanada oldum. Musanayev adına təcili tibbi xəstəxanada müayənədən keçdiyim Nizami rayonundakı tibbi ekspertizədə məni müayənə elədilər və rəy verdilər. Müəyyən əzilməm var idi, yaran var idi. Məhkəmə tibbi ekspertizəsindən keçdim daha doğrusu. Nizami rayonunda mən tibbi ekspertizə deyilim, məhkəmə tibbi ekspertizəsi. Orada keçdim. Siz özünüz bir mühafizə orqanlarına şikayət etmişdiniz, belə deyək, yoxsa qəzet rəhbərliyim? Və hadisə baş verənlə təxminən bir saat sonra mən vəkilimlə və qəzetin əməkdaşlarımla bir yerdə yaşadığım ərazinin 24-cü polis bölməsində oldum, Nizami rayonunun 24-cü polis bölməsində oldum. Oranın o vaxtki rəisi İsmail Əsədovla görüşdüm və hadisə baş verəndən az sonra, ilk öncə onu deyim ki, mən sahə müvəkkilinə zəng elədim. Soğuqanız var idi? Xeyr. 2003-cü ilin, deməli, avqust ayında Sabahir rayon polis idarəsindən mənə bir çağırış gəldi ki, məni hansısa bir cinayət işində
təqsirli bildirilir və ifadəmi almaq üçün həmən rayon polis idarəsində getməliyəm. Mən vəkilim Mübariz Qarayevlə orada oldum. İstintaq şöbəsinin müstəntiqi ilə görüşdüm. Qocayev familiyası Qocayevdir. Və məlum oldu ki, saxta əsaslarla yaradılmış müasir müsavat partiyasının sədr mavini o vaxtı belə gedir bunun vəzifəsi. Təhməsin Novruzov məni şərliyib. Deməli, mən 2003-cü ilin avqust ayının 2-sindən 11-inə kimi Bakı şəhərində olmamışdım. Yaşadığım Tovuz rayonunda məzuniyyətdə idim və o məzuniyyətdə olduğum vaxtda mənim müxtəlif insanlardan təmaslarım olmuşdu. Xeyirşər məclislərində iştirak eləmişdim və video, foto görüntülərdə əks olunurdu mənim Tovuz rayonunda həmən dövrdə məzuniyyətli olmağım. Və həmən sənəddə göstərilirdi ki, güya mən 5 avqust 2003-cü tarixdə Müasir Müsavat Partiyasının tərəfdarlarının, üzvlərinin Müsavat Partiyası qarşısında kesildikləri piketdə həmən qondarma qurumun sədr mavini Təhməsun Novruzova fiziki təzyiq göstərmişəm, onu hətta dəmir alətlərlə vurub rüçünü sındırmışam, başını yarmışam və s.v. Mən orada dərhal dedim ki, mən həmən dövrdə Tovuz rayonunda olmuşam və qatar biletinin sürətini çıxartıra bilərsiniz. Hətta mobil operator Azərsel'in Azərsel'dən araşanla bilər ki, həmən dövrdə mənim mobil telefonum ölkənin hansı əhatə dairəsində olub, hansı ərazisində olub. Məzuniyyətdə olduğum Tovuz rayonunda ki, insanlardan, yaxın adamlarımdan şahid qismində ifadə ala bilərsiniz. Həmən günü Təhməsin Novruzovdan mənim birləşməm oldu və müstəntiq də bildi ki, hiss elədi ki, bu nə dərəcədə qondarma saxta işdi və həmən müstəntiqin Yeni Müsava qəzetində və mənə qarşı qərəzli olmasını da mən əvvəlcədən bilirdim. Çünki onun atası Nizami Qocayev, həmən müstəntiqin Anar Qocayevin atası Nizami Qocayev. Xatırlayırsınızsa 99-cu ildə həbs olmuşdu, tutulmuşdu və həmən məsələlərdə Yeni Müsavat prinsipal bir mövqə ilə çıxış edildi. Bu qərəzin arxasında dayanan Qocayevlər əllərinə düşən bu fürsətdən yararlanıb, mənim bu işimi bir qədər də gərginləşdirmək, cəncərə salmaq istiqamətində addımlar atdılar. Və o məsələ biz hesab elədik ki, artıq qapanıb. Mən bayaq da dedim ki, vəkilimlə orada oldum, müəyyən sənədlər, faktlar ortaya qoyduq və bildirdik ki, həmən piket Müasir Müsavat Partiyasının, qondarma təşkilatı Müsavat Partiyası qarşısında 5 avqust 2003-cü ildə keçirdiyi piket Müsavat Partiyasının mətbuat xidməti tərəfindən video lentə götürülüb, çəkiliş olub orada və bizim əlimizdə o sənəd də var idi. Biz ona axırıncı bir faktimi ortaya qoymaq fikrində idik və dekabr ayının 12-sində yenə 2003-cü ilin, bu dəfə 2003-cü ilin dekabr ayının 12-sində mən qardaşımın vəkilini o vaxtı bilirsiniz ki, Yeni Müsava qəzetinin baş redaktoru və mənim qardaşım Rahab Ayrıfoğlu prezident seçkilərindən sonra saxta ittihamlarla həbs atılmışdı. Və mən onun vəkili ilə görüşüb Bayır türməsində, Bayır qəsəbəsində yerləşən bir saat istintaq təcridxanasına o vəkil aparmalı idi, vəkil onunla görüşməli idi. Mən adətim üzrə, qrafik üzrə o vaxt Rahab bəyin vəkillərinə həmən təcridxanı aparır, gətirirdim. Və mən o vaxt Yeni Müsavat qəzeti, Azadlıq qəzetinin ofisinin ofisində yerləşirdi, Xaqanın 33-də yerləşirdi. Mənə iki polis zabiti yaxınlaşdı və özlərini təqdim elədilər ki, biz sahib vəkiliyik, sən istintaqda yayındığın üçün bayrəndə axtarış elan oldun və sən dərhal həbs olunmalısan. Mən istintaqda mobil və ev telefonlarımı qoymuşdum. Onlar istəsəydilər mənə anılmazca tapa bilərdilər, zəng edə bilərdilər ki, vəkil Səməd Pənahovun müşahidəti ilə Sabahir Rayon Polis İdarəsində getdim və vəkilim mənə deyildi ki, orada Sabahir Rayon Polis İdarəsində əməkdaşlar da mənə bildirdilər ki, mən artıq həbs oluram. Koordinatlarınızı verərdiniz? 050-214 Deyəm. 050-214 Bəli, 04 33